Gəncədə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxslər saxlanıblar. Əvvəllər məhkum olmuş Elmir Namazov saxlanan zaman onun üzərində qurudulmuş marihuana aşkar edilib. Davam etdirilən istintaq əməliyyat tədbirləri ilə yaşadığı evdən ümumi çəkisi 25 kilogramdan artıq marihuana tapılıb. İdarə əməkdaşlarının saxladığı digər şəhər sakini Xəyal Həmzəyevdən isə heroin aşkar olunub. Mən özüm çəkən deyiləm, onu istifadə edən deyiləm. Saxlayırdım, bir dənə vətəndaşıma yaxınlaşdı, ona 20 manat birini saxladı. 20 manatı da aldım, belə aralanma polis vətəndaşları tutdular. Kəpəz rayon polis idarəsində əməkdaşları isə qanunsuz olaraq narkotik vasitə saxlamaqda şübhəli bilinən Mehdi Mahmudovu saxlayıblar. Onun üzərindən və yaşadığı evdən də külli miqdarda heroin tapılıb. Bənzər əməldə şübhəli bilinən digər şəhər sakinləri Vüqar Ağayev, Hüseyn Aliyev və İlham Məmmədov da ifşa ediliblər. Balakən polisinin həyata keçirdiyi tədbirlər nəticəsində 8 nəfər saxlanaraq məsuliyyətə cəlb edilib. Onlarda heroin, qurudulmuş marihuana, çoxlu sayda psixotrop həb aşkar edilib. Əvvəllər məhkum olunmuş Məmməd Məmmədov da saxlanılaraq istintaqa təqdim edilib. Ondan TT markalı tapança, həmin silaha məxsus bir ədəd patron və sandıqca aşkarlanaraq götürülüb. Heç vaxt istifadə etmədim, gizlətdim, biraz maraqlı gəldi. Sonra da istədim aparım. Meşə ərazisində bir yerdə gizlədim, o vaxtı aparan vaxt polis yolda rast gəldi, təhvil verdim polisə. İsmailli polisi də narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirib. Evində narkotik vasitə gizlətməkdə şübhəli bilinən Tircan kənd sakini, əvvəllərdə məhkum olunmuş Sərvan Fətullayev saxlanıb. Yaşadığı ünvana baxış keçirilən zaman satış məqsədi ilə saxladığı ümumi çəkisi 1 kilogram 83 qram olan qurudulmuş marihuana aşkarlanaraq götürülüb. Faktla bağlı cinayət işi başlanıb. Rasim Əziz, Ruslan Abdulov, Rafiq Həsənov, Elvin Tarverdiyev, Xəzər Xəbər.